Bəli. Hal-hazırda şərəfsiz düşmən obyektindəyik. Bura girən qardaşlarımızdır bunlarda. Düşmən silah sursatını atıb qaçıbdır. Bəli. Düşmənə lazım cavabı verdik. Gəldik qaqa. Bu da Samirdir, Samir. Baş yaş yaxsın. Bu da babaya Vasif. Baş leytinat Erzadı görmüşsün. Daha şərəfsizlərin bu da. Xala denli, şərəfsizlər. Elə bilirlər ki bizim torpaqlarımızı ağla bilər şərəfsizlər. Bunların bu yemeyi içməyidi. Yəni mən bunları bir dana burada götürəcə. Bir güllə vurmaq istəyirəm. Şərəfsizlər. Yok komandan yok. Ah, bu kadar adam bakın.